Bir insan kendini sağlığıyla alamet verdi. 23 yıl bundan evvel dekabrın məhz bu günündə daha bir tarixi torpaqlarımızı itirdik. Ayasın qızıl fondunda gördüklərini Natıq Nailoğlu siz gösterecek. <laughs> 1991-ci ilin bu günə Ermənistan sərhədləri birləşmələri Kərcihan qəsəbəsinin işğalı ilə Xankəndi və ətraf ərazilərin işğalını başa çatdırıb. 23 il ərzində yaşananlar isə indi yalnız Amnesty International-ın qızıl fondunda saxlama və kadrlarla görmək mümkündür. <tuh> İxtilaf gününə qədər Xankəndi ərazi vaidinin tərkib hissəsi olan Kərgicahana müdafiəsi kənd sakinlərindən, yerli üzvü müdafiə dəstələrindən, yeni yaranmış olan polis və milli ordunun bir qrup əskerləri tərəfindən təşkil olunub. Xankəndi istiqamətindən Kərgicahana doğru hücum açan Erməni silahlılarının istifadəsində olan hərbi texnika və ağır silahlarının qarşısında bu cür müdafiə dəstələri son nəticədə geri çəkilməyə məcbur oldu. <tron> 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 Kontrol bura gələ yeşin edir. Qonaqlar burada saif verirlər, ara saif gəlirlər. Yaxarbiya gəlmisən bura. Saat-saına nə patrollarla bu yerə keçməyə gəlirlər. Özünü müdafiə dəstələrinin bir müddət Erməni sərhədlərinin hücumlarının qarşısını almaları nəticəsində dinc əhali qəsb edən çıxarılıb. Kərpicəhan və ətraf ərazilər ərazində gedən döyüşlərdə 34 nəfər şəhid oldu. 150 nəfər isə müxtəlif dərəcələrdə xəsarətlər aldı. Şəhid olanlardan 3 nəfəri qadan